O minlərlə insan hər gün geri qayıdır. Bunlar da geri qayıdanda, nə olur? Artıq Vasit Talıbov üçün, yerli hakimiyyət üçün bir problem yaranır. Türkiyədə son zamanlar iqtisadi böhran yaranıb və Naxçıvandan Türkiyəyə qaçmış nə qədər insan varsa, hamısı geri qayıtmaq məcburiyyətində qalıb. Vasif Talıbov hakimiyyətinin sərhədləri bağlamaq məqsədlərindən biri də budur. Bu sözləri ovqat.com saytının rəhbəri Heydər Oğuz Kanal 13-ün efirində bildirib. O, əlavə edir ki, minlərlə insanın geri qayıtması Talıbov üçün ciddi təhlükə mənbəyinə çevrilib. Ətraflı video sujetdə. Bilirsiniz ki, Türkiyədə bu son zamanlar iqtisadi kriz yaranıbdır, iqtisadi böhran yaranıbdır. Naxçıvanından zorla çıxardıb o Türkiyə o didərgin saldığı insanların artıq geriyə qayıdışı başlayıbdır. Yəni, mən bu haqda çox bir neçə yerdən məlumat almışam. O minlərlə insan hər gün geri qayıdır. Bunlar da geri qayıdanda nə olur? Artıq Vasit Talıbov üçün, yerli hakimiyyət üçün bir problem yaranır. Çünki bunlar o Naxçıvandakı dəhşətləri görməyən insanlardır. Dəhşətlərlə qarşılaşanda o çıxıb Türkiyəyə gedib orada yaşayan insanlardır. İndi o insanlar geri qayıdır. Bilirsiniz ki, bu zamana qədər Türkiyə qapısı yalnız Naxçıvandan qaçıb gedənlərin rahatlıqla ölkədən çıxmasına xidmət edirdi. Yəni, o yalnız qapısı idi. Yəni, giriş qapısı deyildi. Vasit Talıbov hakimiyyəti ona görə də bu qapını açıq saxlayırdı ki, çünki o Naxçıvandan çıxış qapısı olsun. Humanitar dəhliz verir də Naxçıvanlılara qaçsınlar. Naxçıvandan da qaçıb gedənlərin yerinə qeyri millətlərin adamları gətirirdi. Mən bu haqda, baxın, Naxçıvan cəmaatının əksər hissəsi İrandan gedib alıver edirdi. Türkiyədən yox, Türkiyədən son zamanlar gedib alıver edirdilər. Çünki Türkiyədə iqtisadi böhran yaşanmışdı deyə. Onların pulu qiymətdən düşür və malları da ucuzlaşıb. Amma bu vaxta qədər daha çox İrandan üstünlük verirdilər. Gedirdilər İrandan mal gətirirdilər. Və o malı istəyirdilər, satalar, imkan da vermirdilər. Naxçıvan dükanlarının hamısı İran malları ilə dolub. Amma İrandan Naxçıvana mal keçirə bilmir insanlar. Təsəvvür eləyin, öz qida məhsulunu keçirə bilmir. O insanlar gərək gedib, həmən dükanlardan alırlar. İndi nəsə, söhbət ondan gedir ki, bu insanlar artıq o Türkiyəyə və İrana və başqa yerə gedən insanlar, qaçıb orada sığınanlar, orada yaşamağa məhkum olan insanlar Naxçıvana geri qayıdırlar. Bu da Vasit Talıbov üçün tərsinə bir prosesin başlanması deməkdir. Yəni, siz təsəvvür edin, bu adam 25 il əziyyət çəkibdir, Naxçıvanları oradan qovub, indi həmən Naxçıvanlar geri qayıdır. Nə oldu? Xanın 25 illik əməyinin nəticəsi heçə indi. Həm də narazı kütlənin Naxçıvana qayıtması xan hakimiyyətinin mövcudluğunu təhdid edir.